lazım olan nöqtəyə çəkilir. Reynaldo, Reynaldo və gol! Gol, gol, gol! Mükəmməl gol final maçında. Reynaldo! Qarabağ 1-0. Çox gözəl bir gol. Topu 9-luğa sancdı Reynaldo. Final maçına layiq bir gol. Sevinən tərəf Qarabağ azarkeşləri və Qarabağ futbolçuları. Reynaldo! Dəfələrlə izləməyə dəyər həmin qolu. Təkrara baxırıq. Topu mükəmməl fırlatdı 9-luğa və Aqil Məmmədov yerindən belə tərpənə bilmədi. Fikir verin, Burak Ustan daha gözəl görünürdü qol. Erkən qol final maçında. Neftçi məğlub durumda. Məğlubiyyətdən xilas olmalıdır.